Mənim şoya ihtiyacım yoxdur ki, real həyat şoudan betərdir. Şərafət, sən nə etdin? O zaman ikiniz də durun, qardaş bacı əl-ələ verin və çıxın buradan. Əməkdaşımız Niyaməddin və Şərafətin işi ilə bağlı Gəncəyə yollandı. Niyaməddin aylar sonra övladları ilə görüşə bildimi? Kamilin keçmiş həyat yoldaşı Şəbnur susğunluğu pozacaq. Gəlin, qaynatası ilə bağlı nələri itiraf eləyəcək? Bu hansı ədəb ərkana sığır? Bu hansı adətə sığır? Eyşi, ayşi, ata gəldi, ayşi. Gəl burada, gəl. Təsir dairəsi sabah, saat 15-də, Xəzərdə.